Da oyun çıx baxsın Quşqədəm xanım. O bana yalan danışdı her şeyi. Ona göre nifrət edirəm ona mən. Yalan danışdı. Bana yalan dedi. Neyi yalan danışdı Tamara xanım? O mən deyən sözü. Neyi? Mən sizə demişdim ya. Burada da demişdim. Var o hissə şahimizdə. O sözü bana yalan dedi. Yani siz kızınızın size yalan dediğini sen aktarram da biliriz. Ona göre ona nifret edin. Yani. Hiç kimse inanmasa da Allah inansa bəs. Tamara Hanım. Yani. Kızınız o güne kadar size neyse yalan danışmıştı. Hayır. Yalanın tutmuştu. Hayır. O gün burada açıldı. O hissen tapın uşağlar. O gün burada oldu. Düzdü mü? Sen aktaramda. Ben. Şehla size gelip gelirdi. Bu işi olana kim gelirdi? Bu iş olan günün atası kovan günden onun yüzünü de görmemişim Quşqədəm xanım. Yok. Mən başka sual veririm. Nermin, her şey normal, Nermin'lə münasibetler. Yani bu mesaj açılan günə qədər Şəhlanın həyətinizdə, bağınızda, bağçanızda görmüşdünüz, gəlmişdi siz işdə olanda. İşdə olanda o da bağda işləyirdi. Kim nə istəsəniz soruşa da bilərsiniz. Bizlə bağa işe gedirdi o da. Yani onda belə çıxır ki, Şəhla daim sizlə bərabər işdə olub. Bəli. Kimdən istəsəniz? Sizin yanınızda olmadığı vaxt olmuyor. Hayır. Allah Allah. Ham ofşi bağda işləyirdik biz meyve bağında. Yani son Nermin'in ölümünden kalmış son bir ay belə deyək də. Hı. O mesaj tapılan günə qədər son bir ay. Heç mi Şəhla heç sənin yanından ayrılmadı? Həmişə səninlə bərabər bax. Bəli, biz bir yerdə işləmişik. Bəli. Kim nə istəsən soruşa da bilərsiniz Quşqədəm xanım. Ben dayanırdım icazə alıb evdə, o dayanmırdı ama. Allah Allah. İşim olurdu, ben dayanırdım icazə alıb. İcazə almasaq çıxardırdılar bizi işte. Deyirdilər, siz gelmezsiniz başkasını götürürüm. Aha. Ben icazə alanda başkasını götürmürdüler. Bilirlerdi, işimiz var, dayanırız. Ama o dayanmırdı. Yani bir ay boyunca, son bir ay sizinle beraber oldu. Bəli. Gəlininizin Abdullah ilə yazışması uzun müddətiymiş. 5 ay, 6 ay, 1 il. 5-6 ay ola bilməz. O dəqiqələrdə olubdur deyəsəl Quşqədəm xanım. O mən həmən dəqiqə oğlan deyən dəqiqəsində mən yoldaşıma demişəm. Həmən günü yazılmışdı. Onu görmüşük. Sizə bunu Şəhla dedi, düzdür? Bən. Sonra defirdə dandı ki, mən anama sözü deməmişəm. Məqsədi nə ola bilər? Bilmirəm. Çünkü yoldaşını tutmak için bizi atmak için elədi. Necə? Yoldaşını tuttu bizi attı ona Ağa göre. Hanım bir dəqiqə deyin. Siz Rizvan kişinin dediği sözü mənim. Yok ona göre dandı da. Yok bir dəqiqə bir bizi dəqiqə deyin. Bizi tutmuyor ki onu istiyirdi ona göre deyirdi o sözü. Onu atmamak için deyir onu. Bir dəqiqə hanım. Onun ona ayrıyatı yoktu. Bu kız Allah'tan korkmur yalan danışır. Bax bu kızın o sözü deməyinin ki... Mənə bunu Rizvan kişi de gizli demişdi. Yani efirde yok, benim otağımda mənə demişdi. Mən sizə sual edirəm ki, sizin kızınıza əgər Nərminə ölümündə əli yoxdursa, kızınızın həmən gün sizə o sözü deməyində məqsəd nə olubdu? Durduq yerdə niyə deyibdi ki, Abdullah'a yazıbdı ki... Xanımın sualında məqsəd odur ki, durduq yerə, sizin xəbəriniz yoxdur. Yoldaşınızın xəbəri yoxdur. Necə oldu ki, həmin mesajla bağlı açılanda kızınız orada olub? Bir dəqiqə, bir dəqiqə. Biz çağırmışıq kızımızı. Hə, bir dəqiqə verək, bir dəqiqə. Verə bilirsiniz efirə. Biz çağırmışdıq. O hissəni vermək lazımdır. Mənə başqa bir hissə... Mənə o hissə lazımdır. Yəni, məqsəd nə olub? Bilmirəm mən onun nə olub məqsədi. Əli yoxdursa, bu qız niyə sizin üstünüzə atdı bunu? Gəlincə, o mesaj çıxınca ona əl xəsarət yetirə bilməz. Bəlkə Şəhli ilə Nərminin arasında daha öncələr sizin bilmədiyiniz bir konflikt olub. Bəlkə onlar bir-birinə bacı deyirlərdi axı.
Ondan o xəstə yatanda da gəlirdi axı bizə. Ay Tamara xan, sən vurmadın, mən yıxılmadım. Bu qız bacı olubdursa, bacı bacıya niyə o sözü desin? Bu məsələdə əli yoxdursa, niyə günah işləsin, yalan desin atasına, anasına, bir qadını ləkələsin? Yəni, mən bunda bir məntiq görmürəm. Yəni, həqiqətən oturub fikirləşirəm ki, bu qız niyə bu yalanı desin? Nədir səbəb? Ona bilmirəm. Mən o gündən sonra görməmişim onu. Yox, onu çağırmaq. Siz Nərminin ölümündə Şəhlanın əli olduğuna inanırsınız. Biz bilmədik onlardı. Fikrimizi heç gətirmədik. Tamara xanım, bəli. Siz Nərminin ölümündə Şəhlanın əli olduğuna inanırsınız? Yox. O zaman o sözü niyə deyib o? Yaxşı, onda Şəhla niyə qaçıb Maxaçqalıya? Bilmirəm, onu da bilmirəm Qışqadam xanım. Heç görməmişəm də, heç xəbərim də yoxdur. Gedəndən sonra o siz gələn vaxtında olan kişi var idi, bunun dostu. O deyib bilmişik biz o gedəni. Ona kimi bilməmişik. Balaca bala kəndi. Valla bilməmişik. Allah səni saxla. Yəni mən dəhşətə gəlirəm.